Aprelin 6-sında Bakıda 6-cı İnepo Avrasiya Ekoloji Olimpiyadası keçiriləcək. 2 gün davam edəcək mərasimə 42 ölkədən 400-ə yaxın iştirakçı qatılacaq. Burada əsas məqsəd təbii, mədəni, tarixi və sosial estetik dəyərləri qorumaq və ətraf mühitə qarşı həssas münasibəti formalaşdırmaqdır. Layihənin təşkilatçıları Təhsil, Ekoloji və Təbii Sərvətlər Nazirlikləri, Neft Şirkəti, İctimai Televiziya və Radio Yönləri Şirkəti, Çağ Öyrətim və İnepo Avrasiya Ekoloji İctimai Birliyidir. Qeyd edək ki, Olimpiyada Heydər Əliyev adına idman konsert kompleksində keçiriləcək.